İstersen eğer gitmeyesen bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Gör hak senin için nece sehmanı yarattı. 6 günün arzında bu dünyanı yarattı. Sonra baban Adem'den ön evvanı yarattı. Derin düşün Allah'ı vusal yâdı ey insan. İstersen eğer gelmeyesen bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Peygamberimiz Ali Muhammed kimi insan. Davet eliyibdir bizi İslam'a o her an. Çün haktan ona nasıl olup ayı Kur'an. Sen de çalış her yolda ola bağda ey insan. İstersen eğer gelmeyesen bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Her kim ki bu dünyada adaletsiz olarsa, vermezsen zekat, hümüz, sehavetsiz olarsa, bir bende ki Allah'a ibadetsiz olarsa, barsız bir ağaçtır kuru sehrada ey insan. İstersen eğer gelmeyesen bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Allah buyurur, kim ki getirsen beni iman, neynim demeye koymaram o bendemi bir an. Ahirde ona vəd edirəm cənnət-i rizvan. Gəl düz yola ol ta ki halazalda ey insan. İstərsən əgər gəlməyəsən bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Dəl rəhmə ki həzrət əlinin rəhmini yad et. Məzlumları, dikəsləri, azizləri şad et. Dünyada fəqət yaxşılıq ilə çalışad et. Bir yaxşılıq oldu çatan imdadı ey insan. İstərsən əgər gəlməyəsən bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Allah buyurur, kim mənə şəkk eyləsə hər qar, öz varlığını eylərəm o bəndəyə agah. Baxsın dənizə sadəcə bilsin ki var Allah, kimdir yatıran dalğanı dəryada ey insan. İstərsən əgər getməyəsən bağda ey insan. Allah yoludur, hak yolu dünyada ey insan. Dünya malına olma həris, gəldi gedərdi. Gör lüt yaranıb, lüt de gedənlər nə qədərdir. İnsan bunu bil, olsa qəsim ömrü hədərdir. Bir vay özü və saxlı dolan sağdı ey insan. İstərsən əgər getməyəsən bağda ey insan. Allah yoludur, hal yolu dünyada ey insan. Hər kim ata Allah tərəfə bir dənə attım, Allah bilə-bil eyliyər o məndəyə yardım. Kaş ki bunu dərin düşünən dər ki de xalqın, çoxdur bu sözün qiyməti mənalı ey insan. İstərsən əgər gelməyəsən bağlı ey insan. Yazdım bu gözəl kəlmələri mən sizə qardaq. Nə olaydı ibadında keseydi ömrün kar, bəs bir daha at hər şey gəldiyinə kesir yar. Allah verici əzrini übbalı ey insan. İstərsən əgər gelməyəsən bağlı ey insan. Allah yoldur, hak yolu dünyada ey insan.